Hindistan vatandaşları orada dediler ki, bizden özür istedik, bizim şikayetimiz yoktu. Buna bakmayarak Elçi Nimanov beni öz şahsi kabinetimde 5 nöbərin gözünün karşısında təhqir etmeye başladı. Ve döyerek bədən xəsarətləri getirdi, ağır bədən xəsarətləri. Kanalımıza müraciət edən Anar Musayev bildirir ki, o işlədiyi restorana əcnəbi vətəndaşlar gələrək yeyib içiblər və hesaba gəldikdə isə narazılıq ediblər və daha sonra polisə müraciət edilib. Şikayətçi deyir ki, bundan sonra Kürdəmir rayon baş təhqiqatçısı Elçin İmanov onun polis bölməsinə apararaq xidməti otağında onu təhqir edib və xəsarətlər yetirib. Vətəndaş qeyd edir ki, məsələ ilə bağlı Baş Prokurorluğa və Daxili İşlər Nazirliyinə müraciət etsə də, indiyədək heç bir nəticəsi olmayıb. Şikayətçi kanalımız vasitəsilə aidiyyatlı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video sujetdə. Sakit olun. Nəsim Müstəsi ev 18-də yaşayıram. İşlədiyim İncad Plaza Şadlıq evində 29.04.2022-ci il tarixdə Hindistan vətəndaşları qəbul edilir. Bunların şot məsələsində gəlində şotdan narazılıq ediblər. Bir nəfər bunlardan şikayət elədi 102 xidmətlə. 102 xidməti gəldi restorana, Elçin İmanov, baş təhqiqatçı, baş leytenant Elçin İmanov gəldi, öz şöbə maşını bizi şöbəyə təqdim edici, apardılar. Hindistan vətəndaşları orada dedilər ki, bizdən özür istəyir, bizim şikayətimiz yoxdur. Buna baxmayaraq, Elçin İmanov məni öz şəxsi kabinetində 5 nəfərin gözünün qarşısında təhqir etməyə başladı. Və döyərək bədən xəsarətləri yetirdi, ağır bədən xəsarətləri. Bununla bağlı Baş Prokuraturaya, sonra Daxili İşlər Nazirliyinə müraciət etmişik, Rayon Prokurorluğuna müraciət etmişik, şəkillər də buradadır. Heç bir hələlik təsdiqini tapdı. Elçin İmanov da öz vəzifəsini icra edir. Yəni, rayonda danışır ki, mən prokuraturaya 10 min pul vermişəm, yaxşı edib vurmuşam səni, sən mənə qabağımı nə vaxt tutsun, maşından vurub səni öldürəcək. Həmin Elçin İmanov Kürdəmir rayon polis şöbəsinin təhqiqatçısı, baş leytenant. Baş leytenant Elçin İmanov. Bu nəyə güvənə bilər ki, dedik? O deyir, atam köhnə rəis olub, mən heç kim vecimə deyil. Sizin burdan müraciətiniz kimədir? Mən burdan cənab nazir Vilayət Eyvazova, cənab prezidentim İlham Əliyevə, vitse prezidentimiz Mehriban xanım Əliyevə, xahiş edirəm mənim təhlükəsizliyimi təmin eləyəsiniz. Mən evimə gedə bilmirəm. Uşaqlarımın üzünə baxamıram. Gecə deyib ki, sağ adam qoyub, çıxıb, çay döyülüb deyəcəm, Yamaniyə qoydum, gözü partlatacağım. Xahiş edirəm, öz başına alıb Kürdəmirəm, polis şöbəsində baş alıb gedir. Heç bir qanunu əməl eləmirlər. Kimə deyək dərdimizi bilmirik.